Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakı Apellyasiya Məhkəməsində Gəncə Şəhər İcra Hakimiyyətinin sabiq başçısı İlmar Vəliyev və polis əməkdaşlarına qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov və dəst üzvlərinin Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmündən verdikləri apellyasiya şikayəti üzrə məhkəmə prosesi davam etdirilib. Hakim Mirzəli Abbasovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən Cəfər Zalovun vəkili müdafiə çıxış edib. Vəkil bildirib ki, müvəkkili barəsində birinci instansiya məhkəməsi ədalət aparılmayıb. Müdafiəçi qeyd edib ki, Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən proseslər zamanı 30-dan çox vəsadət rədd olunub. Zalov vəkilinin çıxışını müdafiə edərək məhkəmədən bəraət qərarı çıxarılmasını xahiş edib. Daha sonra vəkil Zibeydə Sadıqova Gəncə hadisələri zamanı təqsirli bilinən, lakin öldüyü üçün cinayət işinə bəraət verici əsaslar olmadan xitam verilmiş, Ağa Sərxaniyə verilmiş ittihamlar üzrə çıxış edib. Sadıqova bildirib ki, Ağa Sərxani sadəcə ibadət əhli olub. Gəncə hadisəsi baş verən zaman Bakıya gəlməsinin səbəbi isə adının bu işdə hallanmasını istəməməsi olub. Müdafiəçi Sərxaninin cinayət işinə bəraət verici əsaslarla xitam verilməsini istəyib. Prosesdə digər vəfat etmiş təqsirləndirilən Anar Bağrovun hüquqi varisi kimi tanınmış bacısı da çıxış edib. Hüquqi varis qardaşının cinayət işi üzrə birinci instansiya məhkəməsinin qərarından narazı qaldığını bildirərək cinayət işinə bəraət verici əsaslarla xitam verilməsini xahiş edib. Növbəti proses noyabrın 23-ünə təyin olunub. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Yunis Səfərov ömürlük, digər təqsirləndirilən 9 nəfər isə 18-20 il müddətinə azadlıqdan məhrum ediliblər. Jurnalistlərin güzəştli ipoteka əldə edə bilməsi onların yaşayış sahəsində olan ehtiyaclarının ödənilməsində, mənzil məişət vəziyyətinin yaxşılaşdırılmasında mühüm rol oynayacaq. Bunu Azərbaycan Prezidentinin ötən gün Azərbaycan Respublikası İpoteka və Kredit Zəmanət Fondunun vəsaiti hesabına ipoteka kreditinin, o cümlədən güzəştli ipoteka kreditinin verilməsi qaydasında dəyişiklik edilməsi haqqında fərmanını şərh edərkən iqtisadçı ekspert Amal Həsənli deyib. Onun sözlərinə görə, əhalinin müxtəlif kateqoriyalarının sosial müdafiəsinin gücləndirilməsi hər zaman dövlətin əsas prioritetlərindən biri olaraq qalır. Buna kimi, şəhid ailəsinin üzvü, milli qəhrəman, məcburi köçkünlər və s. kateqoriyalardan olanlar güzəştli ipotekadan yararlana bilirdi. Bundan sonra həmin qaydalar jurnalistlərə də şamil ediləcək. Mətbuat nümayəndələri hər zaman dövlət qayğısı və diqqəti ilə əhatə olunub. Ekspert hesab edir ki, yeni mexanizmin daha işləy olması üçün bəzi məqamların nəzərə alınması məqsədə uyğun hesab edilə bilər. Bildiyimiz kimi, digər sektorlarda olduğu kimi bu sahədə də illərlə vön yaratmaqla işləyənlər az deyil. Ona görə stajın hesablanması zamanı bu məqamın necə tənzimlənəcəyi vacibdir. Belə ki, həmin adamlar faktiki olaraq dövlətə vergi ödəyiblər. Digər məqam ilkin ödənişlə bağlıdır. Şərtlərdə yalnız minimal ilkin məbləğ göstərilir. Yəni, maksimal məbləğ həddi üzrə məhdudiyyət olmadığına görə bankların rəsmi bəyan etdiklərini nəzərə alsaq, ilkin ödənişə tələb 30% həddindədir. Reallıqda bu tələb daha yüksəkdə ola bilər. Bu məqamlar güzəştli ipotekanın həmin kateqoriya üçün əlçatanlığını məhdudlaşdıra bilər. Yəni, mexanizmin maksimal dərəcədə işləy olması üçün aidiyyatı qurumların bu məqamlara diqqət etmələri və onların hər hansı bir formada tənzimlənməsini təmin etmələri məqsədə uyğun sayılır. Qeyd edək ki, Azərbaycan Respublikası İpoteka və Kredit Zəmanət Fondunun vəsaiti hesabına ipoteka kreditinin, o cümlədən güzəştli ipoteka kreditinin verilməsi qaydasına edilən dəyişikliyə əsasən gənc ailənin üzvü olan azı 5 il jurnalist işləyən və media reyestrinə daxil edilmiş şəxslər güzəştli ipoteka kreditindən istifadə etmək hüququna malikdir. Digər əlavəyə əsasən, ən azı 15 il jurnalist işləyən və media reyestrinə daxil edilmiş şəxslər də güzəştli ipoteka şərtlərindən yararlana bilər. Xatırladaq ki, güzəştli ipoteka krediti üzrə maksimal məbləğ 100 min manat təşkil edir. Kredit 30 il müddətinə illik 4% ilə verilir. İlkin ödənişə minimal tələb 10% həddində müəyyən olunub.
Azərbaycan Milli Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanovun, qurumun prezidenti Ramiz Mehdiyevin işə silahlı mühafizəçilərlə gəlməsi və onun üçün rəyasət heyətinin yerləşdiyi tarixi binada özəl lift quraşdırması ilə bağlı fikirlərə münasibət bildirib. Akademiyanın rəyasət heyətinin mətbuat xidmətindən verilən məlumata görə binada lift Ramiz Mehdiyev prezident seçilməzdən əvvəl quraşdırılıb. Bundan başqa prezidentin silahlanmış şəxslərlə işə gəlməsi məsələsinə gəldikdə akademiyadan bildirilib ki, mühafizə dövlət tərəfindən ayrılıb. Yəni o özü üçün xüsusi mühafizə xidməti saxlamır deyə əlavə olunub. Məlumat üçün bildirək ki, Misir Mərdanovun mətbuatda dərc olunan məqaləsində Ramiz Mehdiyevin işə silahlı mühafizəçilərlə dövlət yol polisinin və 2 avtomobilinin müşayiəti ilə gəldiyi iddia edib. O, həmçinin bu səbəbdən heç kəsin ona yaxınlaşıb dərdini demək şansının olmadığını əlavə edib. Eyni zamanda bütün memarlıq dəyərlərini, texniki imkanlarını, yük götürmə məhdudluğunu qulaq ardına vuraraq binanın daxili konstruksiyasına köbud müdaxilə edildiyini, 3-cü mərtəbəyə qalxa bilməyən akademiyanın prezidenti üçün xüsusi lift quraşdırıldığını vurğulayıb. Qeyd edək ki, Ramiz Mehdiyev 2019-cu ildən Azərbaycan Milli Elmlər Akademiyasının prezidentidir. Sosial şəbəkə segmentlərində uşaqların satdığı salfetin içində narkotik olması ilə bağlı yayılan məlumatlar araşdırılıb. Bunu açıqlamasında Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev deyib. O bildirib ki, polis tərəfindən keçirilən müvafiq tədbirlərlə həmin məlumatı yayan şəxs Bakı şəhər sakini 1991-ci il təvəllüdlü Abu Mislimov Kamran olması müəyyən olunub. O etiraf edib ki, yalan məlumatı qəsdən yayıb. Məqsədi ölkə xaricində yaşayan valideynlərinin diqqətini üzərinə yönəltmək olub. Onun iddia etdiyi halların bütün təfərrüatları yoxlanılıb. Salfetin içində narkotik olması ilə bağlı iddiaların tamamilə yalan olması məlum olub. İddialarla bağlı araşdırmalar davam etdirilir deyə Elşad Hacıyev əlavə edib. Ermənistan son illərdə 1-ci Qarabağ müharibəsindən bəri itkin düşmüş hesab edilən 108 nəfərin meydinin qalıqlarını Azərbaycana təhvil verib. Bunu Ermənistan baş naziri Nikol Paşinyan deyib. Paşinyanın sözlərinə görə yaxın günlərdə daha 2 nəfərin meydinin qalıqları Azərbaycana təhvil veriləcək. Erməni baş nazir bununla Azərbaycanın 1-ci Qarabağ müharibəsindəki 4000 itkinlə bağlı Ermənistanın heç bir addım atmadığı haqqda ittihamlarının əsasının olmadığını, bu istiqamətdə addımlar atıldığını bildirib. Eyni zamanda o, 44 günlük müharibə zamanı itkin düşən 217 nəfərin qaytarılması ilə bağlı Azərbaycandan da analoji addımlar gözlədiyini vurğulayıb. Paşinyan 44 günlük müharibədən sonra Azərbaycan ordusunun birbaşa iştirakı və dəstəyi ilə 1708 erməni əsgərinin meydlərinin qalıqlarının Ermənistana təhvil verildiyini və hazırda da axtarışlara şərait yaradıldığını nədənsə xatırlatmağı lazım bilməyib. Ermənistan Azərbaycanla təkcə dəmir yolu deyil, həm də avtomobil əlaqəsini açmağa hazırdır. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə hökumət saatı zamanı bildirib. Brüssel və Soçi görüşlərindən sonra biz yol marşrutlarının tikintisi və bərpası ilə bağlı təkliflər hazırlayıb Azərbaycan, Rusiya və beynəlxalq tərəfdaşlara təqdim etmişik və Azərbaycandan müsbət cavab aldıqdan sonra biz bu prosesi həyata keçirməyə hazırıq deyə Paşinyan deyib. Hökumət başçısı qeyd edib ki, dəmir yolu ölkələrin qanunları və suverenliyi çərçivəsində beynəlxalq qaydalara uyğun fəaliyyət göstərməli, dəmir yollarının birləşdirilməsi üçün parametrlərin razılaşdırılması zəruridir. Əslində, bu, beynəlxalq yükdaşıma vasitəsinə çevriləcək və ona görə də sənədin mümkün qədər tez bir zamanda imzalanması gərəkdir, deyə Paşinyan vurğulayıb. Rusiya Liberal Demokratik Partiyasının sədri və Dövlət Dumasının deputatı Vladimir Jirinovski paytaxt Moskvanın mərkəzi klinik xəstəxanasına yerləşdirilib. 75 yaşlı siyasətçinin vəziyyəti ağır olaraq qiymətləndirilib. Məlumata görə o artıq 2 gündür xəstəxanadadır. Fevralın 10-da Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-7, gündüz 7-9 dərəcə, Bakıda gecə 5-7, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunundan 765 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında havanın
havanın ara bir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 1-6, gündüz 8-12 dərəcə, dağlarda gecə 3-8 dərəcə, şaxta gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.